Kuşadan Cəbrayıla gedirik. Hal-hazırda palçıqlı yollarla maşınlarımız aşır. Görünə əziyyətlərlə gedirik. Yenə də məmnunuq. Azərbaycan ordusunun əsgərləri Ermənistan silahlı qüvvələri plan üzrə geri çəkildikcə irəliyə doğru hərəkət edir. Bu dəfə Laçına doğru irəliləyən əsgərlərimizin çətin hava şəraitində maşınları aşsa da onlar palçıqlı yollarla əzm və məmnunluq hissi ilə irəliləyirlər. Şuşadan Cəbrayıla gedirik. Hal-hazırda palçıqlı yollarla maşınlarımız aşır. Görünə əziyyətlərlə gedirik. Yenə də məmnunuq. Gecədən 10 saatli yol gedirik. Belə 10 saatli bax yol gedirik. Biz gecədən dünən axşamdan yol gəldik. Biz hələ də gedirik Laçına. Başdı Şuşadan Cəbrayıla biz piyada gedirik. Maşınlar gedə bilmir. Maşınlar aşıb şüşür. Sağ qaldıq. Bu səfər də sağ qaldıq. Həzir soban. Sağ ol olsun. Gedirik yolları. Həziyyət çəkir ama zordur. Mən də ağladı. İrəli. Mən də evə gedən yox. Kameraman da çək, kameraman da çək. Bu da bizim Əflatın qazamız. Görün həziyyətlərə. Baxın, baxın. Baxın, yenə də gedirik. Bu da getdiyimiz yol. Və ətrafımızdakı meşələr. Baxın, suyun palçığın içində hanı məhərək qardaşımız? Bu Təbrizdir. Yaşamaq üzrə mübarizə. Məhərət hanı? Məhərət gedib qabaqdadır. Heç nə. Sağ olun. İnşallah sağ qalsaq görüşərik.